Alabe biri 5 dakika dolsaydı Karabağ her bir futbolcuya bir gol hasır ederdi. Yani 11'e çattırabilirdi o hesabı. Karabağ karakter nümayiş ettirdi. Ağdam temsilcisi Kartallara bir daha nümayiş ettirdi ki onlar ne kadar çirkin oynasalar da ve buna hakim ne kadar göz yumsa da Karabağlılarını saklayabilmeyecekler. Bu netice bir daha sübut etti ki Bolgar kolektifi ettikleri o çirkin oyuna hakimlerin göz yumması hesabına galip gelmişler Bakı'da. Ben öten defa bu barədə danışanda birçokları qeyd edirdiler ki burada hakim burada ne günahı var. Bakın indi gördünüz ki Bakı'daki hakimdi. Ben demirəm Bolgaristan'daki Razgrad'daki hakim yaxşıydı. Hayır, hiç gözlemezdim ki ben ilk beşli futbol ülkesinden olan İtalya'dan olan hakim belə zayıf idarəçilik eləsin. Yəni Kalina'nın, Razetti'nin yerlileri, ümumiyyətlə İtalya'da hakimler həmişə yüksək seviyyədə olur. Açıq mən gözləmirdim ki, belə zayıf hakimliyi olar. Çox qəribə idi. Demirəm, o nəyisə penaltilərdə səhv elədi, iki penalti təyin elədi, hər ikisi düzdür və yaxud da ki, vərəqələrlə bağlı. Ümumiyyətlə, o oyunun onun idarəçiliyi bir qədər mənim üçün çox qəribə gəldi. Yəni,